Tarixən Azərbaycan dövlətlərinin və Azərbaycan xalqının mədəniyyətinin bu bölgədə və bölgədən kənardakı fəaliyyəti var olu həqiqətən də danılmaz bir faktdır. Biz nəinki böyük dövlətlər qurmuş, hətta digərlərinə dövlət quruculuğunda yardımçı olmuşuq. Bunun ən bariz nümunəsi Teymuri nəslindən olanlara Hindistanda Böyük Moğol İmperiyasının qurulmasına yardımçı olmamızı göstərmək olar. Ancaq məsələ əlbəttə ki, təkcə bununla bitmir. Bugün isə danışacağım məsələ Qızılbaş dövləti ilə Uzaq Asiyada, Taylandda, daha doğrusu həmin ərazidə mövcud olmuş Ayutya krallığı arasında olan münasibətlərdən gedəcək. Necə oldu ki, biz bu krallığın siyasi həyatında böyük rol oynamış, hakimiyyət dəyişimində iştirak etmiş və hətta İslamın yayılmasında böyük rola sahib olmuşuq. Həqiqətən də çox maraqlı faktlar var. Gəlin baxaq. Müasir Tayland, Myanmar, Malayziya və Kamboca torpaqlarında mövcud olmuş və bugünkü Taylandın varisi olduğu Ayutya krallığına səfir göndərmiş və bu torpaqlarda İslam dini və Cəfəri məzhəbini yayan Səfəvi hökmdarı Şah Süleyman olmuşdu. Səfəvi imperiyası ilə Ayutya krallığı arasında ilk əlaqələr Səfəvilərin Hindistandakı vassalı Qütbşahilər dövləti vasitəsilə başlayıb. Səfəvilər Hindistandakı vassalları vasitəsilə Ayutya krallığı ilə böyük ticarət və gəmiçilik əlaqələri qurublar. Səfəvi mənbələrində Ayutya Şahri Nəv, yəni kanallar şəhəri olaraq keçirdi. Ticarət və gəmiçiliklə başlayan əlaqələr sonradan Səfəvilərin Ayutya krallığı sarayında güclənməsinə qədər dərinləşdi. Səfəvi Bumdunnaq ailəsi Ayutya'da Şeyhülislam titulu əldə edərək bu vəzifəni krallığın nazirliklərindən birinə çevirmişdi. Taylandın ilk Şeyhülislamı Bunnaq ailəsinin əcdadı Şeyh Əhməd Bumi olur. Şeyh Əhməd qardaşı Məhəmməd Səid ilə 1600-cü illərdə İrandan Tayland torpaqlarına gedərək ticarət əlaqələri qurmuş və bu torpaqlarda Şia İslamı yaymışdır. Şeyh Əhmədin Bunnaq adı verilmiş aristokrat nəsili hal-hazırda da Taylandda davam etməkdədir. Şeyhin Ayutya şəhərindəki türbəsi isə bölgə müsəlmanların ziyarətgahıdır. 1656-cı ildə Ayutya kralı Böyük Naray 3-cü Ramatxibodi qiyam qaldıraraq Səfəvi, Yapon və Holland muzlu əsgərləri ilə Aşura günündə saraya hücum edib, əmisini edam etdirərək taxta çıxmışdı. Böyük kral Naray taxta çıxdıqdan sonra Səfəvi əsilli vətəndaşlarına saray və torpaqlarında böyük vəzifələr verdi və bundan sonra Səfəvilər narahatlıqla Taylandda siyasi nüfuz qazanmağa başlayıb. Səfəvi icmasının öz ölkələrinə Ayutya dövlətinə göstərdiyi xidmətlər Ayutya kralları tərəfindən yüksək qiymətləndirilmişdi. Professor Anthony Raiden qeyd etdiyinə görə İranlı şiələr Kral Narayın ən yaxın məsləhətçiləri idilər. Şiələr xüsusilə təhlükəli Avropalı şirkətlərə qarşı ticarətdə tarazlığı qorumaq üçün Narayın ən yaxın köməkçiləri idilər. 1685-ci ildə Səfəvi hökmdarı Şah Süleyman Məhəmməd Rabi İbn Məhəmməd İbrahimi Ayutya krallığına səfir göndərir. Səfəvi kralı Məhəmməd Rabini Ayutya krallığında böyük kral Narayın saray xidmətçisi Səfəvi əsilli Hacı Səlim qarşılayır. Hacı Səlim özünü keçmiş Səfəvi səfiri kimi tanıdır. Səfəvi səfiri Məhəmməd Ayutya krallığına digər bölgələrinə də səyahət edir. Səfəvi səfiri Məhəmməd səfər qeydlərində yazır ki, Meğuy bölgəsinin qubernatorunun Səfəvi əsilli Mazandarandan olan Seyyid olduğunu öyrənir. Chao Phraya adlı çayla müasir Bangkok şəhərinə çatan səfir Məhəmməd burada yenə heyrətlənir. Məlum olur ki, Bangkokun qubernatoru Anadolu'dan olan Çələbi ləqəbli bir Osmanlı türküdür. Bu türk sünnilikdən şiəliyə keçmiş və burada qubernatorluğa qədər yüksəlmişdi. Səfir bölgənin siyasətini, dinini və adətlərini də öyrənir. Qeyd edək ki, Səfəvi səfiri öz xatirələrini və səyahət qeydlərini Səfini-i Süleymani, Süleymanın gəmisi kitabında toplayır. Bu əsərin iki əl yazması məlumdur. Biri Britaniya Müzeyində, digəri İrandadır. John O'Kane kitabı The Ship of Süleyman başlığı ilə 1972-ci ildə ingilis dilinə tərcümə etmişdir.